Dövlət Gömrük Komitəsinin enerji resursları və dəniz nəqliyyatında Baş Gömrük İdarəsinin tranzit şöbəsinin rəisi vəzifəsində çalışan Ceyhun Babayevin qanunsuz hərəkətləri barədə Dövlət Gömrük Komitəsindən daxil olmuş müraciət Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsində araşdırılıb. Baş Prokurorluq və Dövlət Gömrük Komitəsi tərəfindən birgə keçirilən əməliyyat tədbirləri nəticəsində Ceyhun Babayev Daşıma fəaliyyətlə məşğul olan Gate East Group MMC və Inter Logistics MMC-nin səlahiyyəti nümayəndəsinin MMC-lərə məxsus mallarının tranzit gömrük rəsmiləşdirilməsinin tezləşdirilməsi müqabilində rüşvət kimi tələb etdiyi hər avtomaşına görə 50 Amerika Birləşmiş Ştatları dolları, yəni 85 manat olmaqla ümumilikdə isə 15 avtomaşına görə 750 Amerika Birləşmiş Ştatları dolları, yəni 1275 manat məbləğində pulu 23 iyun 2020-ci il tarixdə alarkən cinayət başında yaxalanıb. 5 də o 18. Sonra 2 dənə də elədin, 1 dənə də bir tək elədin. Oldu 21 dənə. Deməli 7-8 dənə borcun qalır. Faktla bağlı cinayət işi başlanılaraq Ceyhun Babayevə Cinayət Məcəlləsinin 311.1-ci, yəni rüşvət alma maddəsində nəzərdə tutulmuş ittiham elan olunub və barəsində məhkəmənin qərarı ilə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə qeyd olunan qanunsuz halların tam, hərtərəfli yoxlanılmaqla təqsirli şəxslərin dairəsini müəyyənləşdirilərək məsuliyyətə cəlb edilmələri istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.